Sağ olun dostlar. Bugün tüm mevzumuzda yine Babil Hamamet Sanıçta ve Ladanları şapkamızı öğrenmiştik. Var kadın, bu kazanma, kazanma, bu kurma, bu bölgüme ben için öğretmeni. Dersimizde ise arkadan bize 7 tarihle boş bir işlemizi, dolu işlemizi seyredilerek ve hem işlemi dağılımızı verilerek bunları öğreneceğiz. Mevzumuzun adı boş bir işlemi başı 7 tarih. Arka bu dersimizde bize boş bir çizelme öğretmeni için Babil Kralı sağlığını gösterişiyle bayan bir grup şahsa ders getir onları pul kazanma bilinçli olma yanında bilinçlendirir. Demek ki sar konuşma bölgesinde qələbə çaldıqdan sonra şəhərə qayıdır və şəhərdə insanlar əvvəlki vəziyyətdə olmadıqlarını müəyyən bir təbəqənin kasıbladığını, bunların bitirdiyini, bir grup şəxsin isə dövlət məsul sərvətini əldə edəmədiyini görür. Bu yerdə vəzirinə bildirir ki, təcili olaraq bunun səbəbi araşdırılsın və krala bu haqda məlumat verilsin. Vəzir araşdırır və öyrənir ki, bu isə arkada iş
məsləhəti verməyə fürsət yaradır. O, həmin şəxsləri bildirir ki, ilk olaraq biz hər səbətimizə qoyduğumuz 10 yumurtadan birini qorumalıyıq. Bu, əslində, bizim kisəmizə aiddir. Yəni, tipimizə girmiş hər 10 qızıldan, gümüşdən bir hissəsini özümüzdən saxlayırıq, digər 9 hissəsini isə tələblarımızı qarşılamaq üçün istifadə edirik. Bu, arkadan verdiyi iş məsələdir. Hər 10 yumurtadan, hər 10 qızıldan, gümüşdən, cibimizə girmiş hər 10 şeydən birini özümüzdən saxlayırıq. Qalan 9-unu isə istifadə edirik. Bu, iş məsələdir. İkinci gün məsələdir isə arka. İnsanların qazandıqları puldan, onda bir hissəsini saxladıqdan sonra onda 9 hissəsini nə üçün istifadə etdiklərini soruşur. Onda 9 hissəni müəyyən bir qrup təbəqə şəxsi tələbatlarını ödəmək üçün istifadə edir, bir qrup təbəqə isə şəxsi tələbatlarının daha artıqını qarşılamaq üçün istifadə edir. Bu yerdə Arkad həmin qazanmış onda 9 hissəni əgər istifadə edəcəksə, müəyyən bir hissəsini, yəni tələbatımızdan 19-dan artıqına keçməyə şəkildə istifadə etməyimizi bildirir. Deməli, Arkad insanlar məsləhət verir ki, insanlar alacaqlar şeylərin müəyyən bir siyasını tutsunlar və bu şeylərin hansı alınmalıdır, hansı alınmamalıdır, bu cür ayırsınlar. Alınmamalı şeylər, yəni zərri olmayan şeylər, yaşamışı zərri olmayan şeylərin üstündən xətt seçməli, yerdə qalan alınmalı şeylər isə ancaq cibimizdə qalmış 19 hissə ilə tamamlanır. Əgər bu 19 hissə ilə tamamlanı bilmirsə, alınmamalı şeyləri mütləq oradan çıxartmalıdır. 19 hissə bizim ay ərzində və yaxud da məvacib aldığımız dövr ərzində bizə kifayət edəcək qədər şeylərə bəsitməlidir. 19-dan artıqına hesaba keçməliyik. Belə bir halda zaman şəxslərdən biri özünü bu cür bir siyahı ilə idarə edə bilməyəcəyini, onun almalı olduğu şeylər olduğunu, həyatını daha maraqlı keçirmək üçün kef damağa sərf edə biləcəyini bildirir. Arkad isə onun bu cür davam etdiyicə heç vaxt onda bir hissəni belə özünü saxlaya bilməyəcəyini, onda 9-dan həmişə daha artıqını xərcləyəcəyini bildirir. Deməli, ikinci günün çarəsində qazandığımız pulun onda birini saxladıqdan sonra geriyə qalan 19 hissə ilə ancaq almalı olduğumuz şeyləri almalıyıq. Lazımsız, boş yerə israf etməməliyik. Əgər israfa qaçsaq, müəyyən bir müddət sonra cibimiz, kisəmiz boşalmağa başlayacaq, baxmayaraq onda biri atmışdır arxaya, müəyyən müddətdən sonra artıq borçlu vəziyyətdə düşmüş ola bilərik. Bu isə Arkadın bizə verdiyi ikinci məsələdir. Üçüncü gün məsələdində isə Arkad pulumuzu necə artırmalıyıq, bunu öyrənir. Arkad bilirdi ki, dəftərxanada işləyir və dəftərxanada işlədiyi müddətdə Alqamışın ona öyrətdiyi qaydalar əsasında pul qazanırdı. İlk onda birini özünə saxlayırdı, ikinci olaraq pulunu düzgün yatırma yönləndirirdi, üçüncü olaraq isə həmin yatırımlardan gələn pulları yenə də başqa yatırımlara və yaxud da eyni yatırımın üstünə yönləndirə bilirdi. Beləliklə də Arkad Alqamışın öyrəndiyi fəlsəfələni digər şəxslərə öyrədir. Üçüncü günün dərsində pulumuzu artırmağın onu cibimizə daha çox gəlir gətirmək üçün işlətməyin qaydalarını öyrədir. Yenə Arkad özü barədə məsləhət verir. İlk məsləhətində isə bildirir ki, onun ilk yatırımı uğursuz idi. Belə ki, ilk yatırımında Arkad qazandığı, yəni özünə saxladığı onda bir hissəni yatırım edərkən kərpiz ustası vermişdi və həmin kərpiz ustası onun verdiyi pullarla Tir şəhərindən ona Nəlzəvarı qalıb gətirəcəyini, Nəlzəvarı satıb pullarını bölüşəcəyini bildirmişdi. Amma kərpiz ustası aldanmışdı, kərpiz ustası aldandığına görə də beləliklə həmin vaxt Arkadın özü də aldanmış olmuşdu. İkinci yatırımda isə Arkad dəmir ustasına dəbilqə düzəltmək üçün dəmir almasına görə pul vermişdi. Burada isə artıq yatırımı düzgün olmuşdu. Arkad bizə pul qazanmağın ikinci məsləhətinin, ikinci qaydasının, yəni yatırım etmək qaydasının əsas sirri olan
yatırımdan gelmiş pulu daha sonra yeniden yatırıma sarf etmeyi öğrendi. Burada asıl kaynağımız bu. Demeli neredeyse yatırımdan gelmiş pulu daha sonra yeniden yatırıma yönlendirmeliyiz. Ama asıl kayda olarak kazandığımız pul onda birini özümüze saklıyordu. O onda biri yine de talimatımız için yok. Yatırım etme için istifade edildi. Yatırım etme için istifade ettiğimiz pulu yatırım geldiği müddetçe, ondan gelir geldiği müddetçe yine de yatırıma yönlendirmeliyik. Öyle bu cür olacaktı. Dördüncü kaydamızda ise, dördüncü gün etrafına yorulmuş şəxslere o belə bir məsləhət verir. Pulumuzu sığorta altına almalı. Garantiləməliyik ki, həmin pul itməyəcək, gəlir gətirəcək. Əgər gəlir gətirə bilmirsə, ilkin məbləğimiz yenidən əlimizə qayıtacaq. Bu bizim dördüncü qaydamızdır. Bunu necə edirik? Deməli, Arkad öz təcrübəsi burada bölüşür bizimlə. Bildirir ki, ilk dəfə kərpiz ustası Azmura pul verdikdə o yatırımını etmişdi. Amma məlumatlı olmayan birinə yatırım etmişdi. Qızıl barəsində, Dacalar barəsində məlumatlı olmayan Azmur ona gəlir gətirə bilməyəcəkdi, çünki onun pul barədə biliyi yox idi. İkinci yatırımında isə təbii ustasından verdiyi pullar ona yatırım gətirmişdi. Arka bilmədən etdiyi birinci yatırımı, səhv yatırımı onun həm biliyi olmamasından irəli gəlirdi, həm də pulunu sorğulamamışdı. Əgər pulunu sorğulamış olsaydı, kərpiz ustası ona itirdiyi pulları geri qaytara bilsəydi, bu halda Arkad çox böyük bir ziyana getməzdi. Amma dəmir ustasının verdiyi pullar garantilənmiş pullar idi. Çünki dəmir ustası əlində olan malı satdıqdan sonra, əgər ziyana getsəydi belə, əlində olan malı satdıqdan sonra Arkadın pulunu verərdi və beləliklə Arkadın iki yatırım məbləği özündə qalmış olardı. Bu, Arkadın bizə gördüyü üçüncü məsələdir, dördüncü məsələdir. Burada əsas məqsədimiz bilişli olmamızdır. İlk olaraq bilişli olmalıdır ki, pulu nə cür sərf edəcəyik, hansı yönə yatırım edəcəyik və yatırım etdiyimiz məbləq bizə hansı imkanları yaradır və yaxud da əgər itirəcəksə, hansı məbləqləri itirə bilməliyik, hansı məbləqləri itirilməsinə razı ola bilərik. Arkadın bizə öyrətdiyi dördüncü məsələdə heç itirməməyə nəzər almalıdır. Əgər ziyana gedəcəksə, ilk yatırım məbləğimiz mütləq əlimizdə qalmalıdır. Onu həmişə qoruyub saxlamalıyıq, sığorta məbləği kimi saxlamalıyıq özümüzdə. Yatırımdan gəlin gəlimiz olmadığı halda və o bizim əlimizdə imkan olaraq almalıdır. Beşinci məsələdimizdə Arkad bizə yaşadığımız yeri gəlir əldə edə biləcəyimiz bir sahəyə çevirməyə məsləhət görür. Belə ki, həmin dövrdə Bakı şəhərinin insanların əksəriyyəti kira kimi yerlərdə müxtəlif şəxslərə pul ödəmə ilə bağlıdırlar. Onların sadəcə evləri var idi, həmin yerdə kira olan evləri var idi və iş görmək üçün sahələri özlərinə emanətxana və s. hazırlamaq üçün sahələri yoxdur. Arkad bizə məsləhət görür ki, əgər pul qazanmaq istəyiriksə, ilk olaraq yaşadığımız yeri pul qazana biləcəyimiz, gəlir əldə edə biləcəyimiz bir sahəyə çevirməliyik. Belə ki, həminki dövrdə insanlara pul verən şəxslər var idi, onlar verdikləri pulun müəyyən faizini də geri almaqlar, həmin puldan gəlir əldə edirlər. Necə ki, Arkad dəmir ustasına vermişdi pulunu, ondan gəlir əldə edirdi, hər müəyyən dövrlərdən bir faizini alırdı. Və ilə arka qazanırdı. Eləcə də arka insanlara bildirir ki, insanların ev alması üçün onların müəyyən faizlər pul verən şəxslərdən pul götürərək özlərinə ev dikməsi lazımdır. Belə ki, deyir ki, əgər bizim bir sahəmiz varsa, evimiz, həyatlanan sahəmiz və emalatxana qura biləcəyimiz bir yerimiz varsa, həmin ərazidə biz özümüz pul qazana biləcəyik, həyat yollaşımız əkinlə məşğul ola biləcək, meyvə tərəvəz yetişdirə biləcək və orada özünə tez-tez saxlaya biləcək. Tez-tez çaya gedəcək, su gətirəcək, çiçəklərini məsləcək, paltarlarını aparmayacaq, daha həvəslə yanaşacaq işinə, eləcə də bizim özümüzlə o cür həvəslə yanaşmış olacaq.
Arka bize məsləhət görür ki, pul verən şəxslərdən pulu götürürük, kirə verəcəyimiz pulun yerinə özümüzə ev tikirik, həmin pulu isə vaxtlı-vaxtında ödəmə şərti ilə borcu olduğumuz şəxsin borcundan qutarırıq, beləliklə də gəlirimizi həmin öz sahəmizdən qazanmış oluruq. 6-cı günün məsləhətində isə Arkad bizə qazandığımız pulları, uşaqdaşı qazanırıq, qazandığımız pulları gələcək üçün də sığortlanmalı məsləhət görür. Əvvəl isə məsləhət görmüşük ki, 4-cü gündə qazandığımız pulları yatırım edərkən sığortlayaq, pul bizə geri qayıtsın. İndi isə məsləhət görür ki, qazandığımız pulları gələcək üçün də sığortlayaq. Bunu necə edəcəyik? İndiki dövrdə bu bir sualım özüdür. Ortaqlığı qura bilərik, pulumuzu borc verə bilərik, amma bu şərtdə ki, həmin pulun gələcəkdə bizə qayıtmasın və yaxud bizə yoxdursa, ailəmizə, ailəmizin digər fərdlərinə qayıtmasın, təmin edə bilər. Bu, indiki dövr üçün mümkündür. Amma gələcək dövrdə, keçmiş dövrdə arka bunun olmadığını vurğulayır, belə bir sistemin gələcəkdə qurula biləcəyini bildirir. Hazırdakı dövr üçün isə pulumuzu gələcək üçün sığortalamağa, onu kisələrdə saxlamamağı, torbağa basırmamağı məsləhət görür. Bildirir ki, əgər kisədə saxsıda torbağa basırılmış pullar oğrular tərəfindən tapılsa, yenə də gələcəyimiz sığortadan çıxmış olur. Bütün qazanılmış pulları itirmiş olacaq. Bəs nə etməliyik? Bu yer bizə məsləhət görür ki, bəzi insanlar həmin dövrdə sələmçiliyi ilə məşğul edib, pul verirlər, yerinə pul gətirirlər. Həmin sələm verən şəxslərə öz pulumuzu veririk, onlar o pulu işlətirlər, bizə isə qazandıqları puldan faizlər verirlər. Beləliklə, biz yenə də həmin puldan qazanmış oluruq, bu gələcəyimiz üçün sığortadır. Amma əgər biz yoxdursa, bizdən sonraki fərdlərin üstündə, ailə fərdlərin üstündə həmin puldan gəlir, gəlmiş olacaq. Beləliklə də pulumuz itirilməmiş olacaq. Bu yerdə məsləhət gördüyü belə bir şey var, bizə misal gətirir. Deməli, əgər bir nəfər şəxs, işçidir bu, ayaqqabı tikir, həmin şəxs hər həftə 2 gümüşünü sələm verən şəxsə versə və müəyyən bir müddətdən bir onun faizini üstünə gəlməyini tələb etsə, 8 ərzində bu həftəli 2 gümüşümüz 8-in zamanında 1040 gümüşə bərabər olmuş olacaq. Əgər bu yatırımı daha 4 il davam etdirib 12 ilə çatdırsa, 1040 gümüş isə qalacaq 4000 gümüşdən artıq edəcək. Bu isə onun ömrünün axırına qədər ona bəs etmiş olacaq. Bu bizim pulumuzun bizə gətirdiyi yatırımlar idi. Beləliklə, 6-cı gündə öyrənirik ki, pulumuzu bu gün üçün sığortalamışsa, gələcək üçün də sığortalamalıyı, ondan pul qazanmalı öyrənməliyik. 7-ci sarıda isə Arkad 6 çarı ərzində bizə qızıla pula yatırım etməyi öyrənmişdi, öyrətmişdi. Burada öyrənəcəyimiz şey qızıla pula yox, özümüzə yatırım etməkdir. Özümüzə yatırım etməyimiz pulu qazanmaq qaydaları öyrənmək, daha çox çalışmaq, işləmək, həvəsli olmaq. Bunlardır. Arkad özü dəftərxanda işlədiyi vaxtlarda, katib işlədiyi vaxtlarda cil tabletlərinin özünü götürdü. Amma bir müddət işləməyinə baxmayaraq onun qazandığı pulunu ona kifayət etmirdi və müşahidə edirdi ki, digər şəxslər ondan çox pul qazanırlar. Bunun səbəbini araşdırdığında görmüşdü ki, həmin şəxslər arkadan daha çox işləyirlər, vaxtlarının daha çoxunu sərf edirlər bu işlərə və elə də daha çox pul qazanırlar. Arkad bir yerdə özünə söz vermişdi ki, mən həmişə onları daha çox qazanacağım, daha çox çalışacağım. Beləliklə, Arkad həqiqətən də daha çox çalışır və daha çox pul qazanırdı. Belə ki, Alqamış da onun yanına gəldikdə ona bildirmişdi ki, cil tabletini hazırlasın növbəti günə qədər ona pul qazanmağın, qızıl qazanmağın qaydalarını öyrənəcək. Elə də olmuşdu, Arkad həmin gün ən çox çalışan insan idi. Daha çox pul qazandı o çalışmalarına görə. Sabah üçün cil tableti hazırlıq edəndə Alqamış ona pul qazanmağın əsas qaydalarını öyrətdi və elə də daha çox qazanmış oldu. Arkad bizə bildirir ki,
yedinci sar olarak bize bildirir ki, əgər pul qazanmaq istəyirsə, birinci yatırımcısı özümüz olmalıdır, daha sonra pul olmalıdır. Pul haqqında məlumatda olmayan insanlar, özümüz də daxil olmalı, bizi həmişə zərrə aparacaqlar. Və əgər çalışmırıqsa, sən göstərməyirsə, sadəcə içimizdə bir həvəs varsa, bu bizə heç vaxt pul qazandırmayacaq. Bunu öz yaşadığı bir təcrübə edir bizə. Deməli, cavan bir şəxs arkada yaxınlaşır və ondan borca pul istəyir. Arkada isə bildirir ki, ona pul verə bilməz. Çünki şəxs, həmin cavan şəxs bildirmişdir ki, o son 2 ay ərzində öz iş sahibi, iş gördürəndən 6 dəfə öz məvazibinə artım istəmişdi, baxmayaraq ki, həmin artımları verməmişdi. Bunun səbəbi isə bu zaman şəxsin işləməməyi, daha az işləməyi, işə məsuliyyətlə yanaşmamağı idi. Arkada bunları əsas gətirərək ona pul vermirdi. Bizə məsləhət gördüyü şey, həmin zaman şəxsin məsləhət gördüyü şey daha çox işləmək. Birinci qayda olaraq daha çox işləmək. İkinci qayda olaraq bilikli olmalı, pul barəsində bilikli olmalı. Bu da bizim son çarəmizdir, dolu yüksək üçün. Deməli, net olaraq bildirsək, arka bizə deyir ki, pulumuzun onda bir hissəsini özümüz üçün saxlayaq. Pulumuzun saxladığımız 19 hissəsini ancaq zərrə olan şeylərə sərf edək. Pulumuzu pul gətirməyi üçün işlədək, göndərək işləsin. Dördüncü sayı olaraq, həmin pulumuzu, yatırım etdiyimiz pulumuzu sığortlayıq, onun bizə geri qayıtmasını təmin edək. Beşinci çarə, qazandığımız pulu öz sahəmizə yatıraq, öz yaşayışımıza və öz işimizə yatıraq. Daha yaxşı bir ərazi, sahə, ev bizi həyata daha yaxşı baxmamızı sövbəyəcək və daha həvəsini yanaşıb, daha çox qazanacaq. Altıncı sarı olaraq pulumuzu gələcəyə qarşıda sığortlamalıyıq, əlimizdən pul çıxıb getməsin və son çarəmizdə isə 7-ci sarıda özümüzə yatırım etmək, pul qazanmaq.